Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda mərasim evində qəribə hala rast gəlinib. Milli Az bildirir ki, söz gedən məkanın zalından video yayılıb. Görüntülərdə məkanın divarında uyğunsuz rəsim çərçivəsinin asıldığı görülüb. İzləyicilər zarafatla məkana ölünü dirildən mərasim evi adını veriblər. Yas mərasiminin keçirildiyi məkanda belə hala rastlanması qınanılıb. Həmin fotonu təqdim edirik.